Devam. Mən Arzu Yaşar qızım. Bugün isə çoxluqlar dərsinə aid geniş, ətraflı bir video izahımız olacaq. Bu ikinci dərsimizdir. Birinci dərsimiz oldu, natural ədədlər. Deməli, çoxluqlar ümumilikdə nə deməkdir? Deyir, çoxluqlar onları təşkil edən elementlərə görə adlanır. Məsələn, natural ədədlər çoxluğu dedikdə artıq orada ancaq natural ədədlər olur. Yəni, 1, 2, 3 və bu say. Yəni, orada tutaq ki, mənfi 4, mənfi 5, 0 ola bilməz. Çünki natural ədədlər çoxluğu dedikdə ancaq natural ədədlər qeyd olunur. Tək ədədlər çoxluğu, yəni 1, 3, 5, 7, 9 bu şəkildə yalnız tək ədədlərdən ibarət olur. Çoxluqlar Latin əlifbasının böyük hərflərlə işarə edilir və çoxluğun elementləri mötərizələr daxilində yazılır. Baxın, burada özü qeyd edib. A çoxluğu, C çoxluğu bu şəkildə qeyd olunub. Bir elementin çoxluğa daxil olması daxildir işarəsi ilə göstərilir. Yəni, tutaq ki, məsəl üçün deyirəm ki, 2 C çoxluğuna daxildir. 4 C çoxluğuna daxildir. 6 C çoxluğuna daxildir. 5 C çoxluğuna daxil değil. Veya 1 C çoxluğuna daxil değil. Yani burada 1, 5 olmadığı için daxildir ve daxil değil işarelerinden istifade edirik. Heç bir element olmayan çoxluğa boş çoxluq deyilir ve işarəsi de gördüğümüz kimi qeyd olunub. Yani boş çoxluq dedikdə ne nəzərdə tutulur? Məsəl üçün, mən sizə deyirəm ki, ondan kiçik iki rəqəmli ədədlər çoxluğu. Ən kiçik ilə iki rəqəmli ədəd 10. Ondan kiçik iki rəqəmli natural ədəd yoxdur axı. Düzdür. Yəni ondan kiçik iki rəqəmli natural ədəd yoxdur. Ona görə boş çoxluq. Və ya loru dilindən deyim, 5 ayaqlı insanlar çoxluğu məsələn. Olmayan bir şey. Bu şəkildə olur. Bu da bizim boş çoxluğumuz. Deməli, sıfır məsələn özü nümunə göstərib. Sıfırdan kiçik natural ədədlər çoxluğu. Yəni, sıfırdan ən kiçik natural ədəd birdir. Birdən başlayır. Yəni, sıfırdan kiçik natural ədəd olmadığı üçün heç bir element yoxdur. Biz buna deyirik boş çoxluq. Çoxluğun elementlərinin sayına çoxluğun gücü deyilir və n hərfi ilə bu şəkildə qeyd olunur. Məsələn, burada A çoxluğunun elementləri verilib. Gördüyünüz kimi A, I, O, U, E, E, İ, Ö, Ü. Deməli, burada neçə dənə hərf verdi? 9 dənə. Yazır ki, A çoxluğunun 9 elementi var. Daha sonra elementlərin sayı sonlu olan çoxluğa sonlu çoxluq deyilir. Sonsuz olan çoxluğa isə sonsuz çoxluq deyilir. Bərabər çoxluq nə deməkdir? Bir-birindən yalnız elementlərinin düzülüşü ilə fərqlənən çoxluqlara bərabər çoxluqlar deyilir. Gəlin buna aid sizə bir nümunə çəkim. Məsələn, A çoxluğu 2, 4, 6. Biz buna bərabər çoxluqlar yazmaq istəyiriksə, bu olacaq 2, 6, 4, 4, 6, 2, 4, 2, 6, 6, 2, 4. Yəni yaza yaza gedirik də. 6, 4, 2. Bunlar hər biri, yəni hər birinə çoxluq işarəsi qoyulmalı idi. Bərabərdir. Mötərizələr. Aha. Yəni bərabər çoxluq dedikdə baxın burada 3 element var. Bunların hər birində 3 element olmalıdır. Yəni tutaq ki yazsaq 2 4. 2 4 çoxluğu 2 4 6 çoxluğuna bərabər deyil. Bərabər olmaq üçün eyni elementlər eyni sayda olmalıdır. 3 elementi var. Burada da 3 tane olmalıdır ve eyni elementlər. Yəni tutaq ki 2 4 6'ya uyğun olaraq yaza bilmərəm. 2 4 7. Nə olsun burada da 3 element, burada 3 element var. Elementlərdən biri fərqlidir. Bərabər çoxluqda eyni sayda eyni elementlər olmalıdır. Məsəl üçün bizim kitabda testlərimiz var. Belə bir tapşırıq verilib. Deyir, məsələn, C çoxluğunun elementləri verilib. 1, 2, 3-dür. D çoxluğunun da elementləri 3, 4, 5, 6-dır. Və qaydada deyir ki, N-si gəl N-di. Yəni, biz dedik, N nəyi göstərir? Çoxluqdakı element sayısı. Çoxluğunda neçə element var? 3. Burada neçə element var? 4. 3 də gəl 4. Bərabərdir 7. Deməli, N. Aha, devam edelim. Demek ki, n bize neyi gösterir? Çoxlukta olan elementlerin sayını. Beraber çoxluğu da dedim. Beraber çoxluğu bazen eyni güclüdür. Sözüyle de verebilir. Mesela 9. testte o şekilde deyir. Deyir, aşağıdaki çoxluqlardan hansı eyni güclüdür? Eyni güclü dedikdə daha çox orada... Məsəl üçün var.
Her ikisinin element sayı yani mesela A beraberdir. Başka bir çoxluq verək. 1, 3, 5. Düzdür mü? B beraberdir. 5, 3, 1. Bunlar beraber çoxluqdur. Bir de var eyni gücün. Eyni gücün. Yani tutaq ki C beraberdir. 3, 6, 9. Düzdür mü? A, B'ye beraberdir. Ama C bunlara beraber değil. Sadece eyni güclüdür. Eyni güclü nerede? Yani eyni sayıda elementlerden təşkil olunur. Bunun da element sayı en 3'tü. Burada da en 3'tü. Burada da en 3'tü. Yani eyni güclü dedikdə eyni sayıda elementlerden təşkil olunma nəzərdə tutulur. Sonra başka qaydalar. At çoxluq deyir. Əgər at çoxluğunun hər bir elementi həm də B-yə daxil olarsa, o zaman A-ya B-nin at çoxluğu deyilir və at çoxluğunun işarəsi bu şəkildədir. Hər bir çoxluq özünün at çoxluğudur. Boş çoxluq hər bir çoxluğun at çoxluğudur. Ümumilikdə at çoxluğun sayını tapmaq üçün biz iki üçlü n düsturundan istifadə edəcəyik. Nə deməkdir? Yəni, məsəl üçün deyirəm, bizə verər 2, 4, 5. 3 elementli bir dənə çoxluqdur. B çoxluğu verir. B çoxluğunun A çoxluqları nə ola bilər? Yəni, dedik, bunun neçə elementi var? 3 dənə, 2 üstü 3. Deməli, bunun 8 ədəd A çoxluğu ola bilər. Hansılardır? Məsələn, 2, 4. Yəni, bunlar tək-tək də götürə bilərik. Sonra cüt-cüt götürə bilərik. 2, 4, 2, 5, 4, 5. Bunlar hamısı 2, 4, 5, B çoxluğunun alt çoxluğudur. Daha sonra özü özünün alt çoxluğudur. Bu cümleye bakın. Her bir çoxluq 2, 4, 5. Her bir çoxluq özünün alt çoxluğudur. 1, 2, 3, 4, 5, 6, 7, 8. ise boş çoxluqdur. Boş çoxluq her bir çoxluğun alt çoxluğudur. Yani burada 4 tane element olsaydı, demeli N4 olsaydı, diğerdeki 2'dür, onun 16 tane, demeli diğerdeki ki boş çoxluğu var. Məsələn, yani ona dair bir nümunə yazdım. Məsələn, C çoxluğu olsun, 1, 3, 6, 8. Düzdür mü? Deməli, 4 element var, bunun 2 üstü N, 16 sayda alt çoxluğu var. Gəlin görək hansıdır? 1, 3, 6, 8. Bunları tək tək de götürə bilərik. Sonra 1, 3, 1, 6, 1, 8, 3, 6, 3, 8, 6, 8. Daha sonra 3, 3 götürsək. 1, 3, 6, 1, 3, 8, 3, 6, 8, 1, 6, 8. Bunlar da bitti. Neçədən oldu? Gəlin sayıq. 16 dənə alınmalıdır. 1, 2. Yəni, əslində bunlar hamısı bu şekilde mötərcədə yazılmalıdır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Qayda hər bir çoxluq, yəni 1, 3, 6, 8-in özü hər bir çoxluq özünün alt çoxluğudur və növbəti qayda boş çoxluq. Boş çoxluq da bütün çoxluqların alt çoxluğudur. Doğrudan da 4 elementli bir çoxluqdan 16 alt çoxluq yarandı. Daha sonra deyir, əgər A çoxluğunun elementləri B çoxluğuna daxildirsə və B çoxluğunun bütün elementləri A çoxluğuna daxil olarsa, bu çoxluq bərabər çoxluq adlanır. Bərabər çoxluqlar haqqında da sizə yuxarıda məlumat verdim. Daha sonra, məsəl üçün belə bir tapşırıq verib. Deyir ki, N, K bərabərdir. 3 olarsa K çoxluğunun A çoxluqlarının sayını tapın. Düşdürümüz 2 üstü N, yəni 2 üstü 3 cavab olacaq. 8. Daha sonra gəlirik çoxluqların birləşməsi. Çoxluqların birləşməsi deməli bu şəkildə işarə olunur. AB çoxluqlarının bütün elementlərindən ibarət olan çoxluğa AB çoxluqlarının birləşməsi deyilir. Məsəl üçün A çoxluğunun elementləri olsun 1, 2, 3, 4. B çoxluğunun da elementləri olsun 3, 4, 5. Və bizə desin ki, A və B-ni birləşdir. A ve B'ni birleştirende burada gördüğümüz bütün elementleri yazarız. Ama tekrar elementler bir defa yazılır. Yani 1, 2, 3, 4. Artık 3 ve 4 burada da var diye tekrar 3, 4 yazmırıq ve 5. Başa düşünün 3, 4, 3, 4. Tekrar olunur diye. 3, 4 burada tekrar olunur diye biz 2 defa yazmırıq. Bu da oldu. Bizim çoxluqların birləşməsi.
Bu qaydalarda yadda saxlamaq üçün əzbər yadda saxlamaq ehtiyacı yoxdur. Özünüzdən kiçik qaydalar yazıb, yəni kiçik çoxluqlar yazıb, məsəl üçün, yadda saxlaya bilərsiniz. A çoxluğu A və A-nın birləşməsi A verir. A və boş çoxluğun birləşməsi yenə bizə A çoxluğunu verir. A və B-nin birləşməsi bərabərdir B və A-nın birləşməsinə. Burada isə qruplaşdırma qaydasını A, B, C-nin birləşməsi, yəni A-nı B və C ilə də yenə birləşdirsək eyni şey alınır. Və dedik ki, A və əgər A çoxluğu B-nin alt çoxluğudursa nə deməkdir? Gəlin onu sizə qayda ilə başa salım. Tutaq ki, A-nın elementləri olsun 1 və 2, B-nin elementləri olsun 1, 2, 3, 4. Düzdürmü? Buradan görürsünüz ki, A çoxluğu B-nin alt çoxluğudur. Yəni 1, 2 B-nin içərisində var. O zaman A və B-nin birləşməsi bizə verir elə 1, 2, 3, 4. Yəni B çoxluğunu. Yenə deyirəm, bu cür qaydalar yadda saxlamaq üçün özünüzdən belə kiçik elementli, az sayda element olan çoxluqlar yazıb özünüz yadda saxlaya bilərsiniz. Bu bizim oldu çoxluqların birləşməsi. Amma bu qaydalar çalışın yadınızda saxlayın. Çünki bizim elə testlərimiz var, orada qeyd edir. Məsələn, 25-ci test tipli testlərdə qarşınıza çıxacaq. Hansı doğrudur, neçəsi doğrudur, neçəsi doğru deyil. Ona görə çalışın ki, yenə deyirəm, bunları kiçik elementli element sayı az olan çoxluqlarla yadınızda saxlayasınız. Bax, məsəl üçün, A çoxluğunun elementi 2, 6'dır. İndi 2, yenə yazıram, A çoxluğunun elementi 2, 6. Düzdür mü? Bunları birləşdirsək, A və A-nı birləşdirsək 2 və 6 alınır. Başqa bir şey yoxdur axı. Və ya bunu boş çoxluqla birləşdirsəm yenə elə 2, 6 alınacaq. Niyə? Çünki başqa element yoxdur axı yanına əlavə edim. Burada da A ilə B birləşdirdik, B ilə A birləşdirdik. Yenə də eyni şey alınır. Sonra gəldik çoxluqların kəsişməsi. A və B çoxluqlarının ortak elementlərindən ibarət olan çoxluğa AB çoxluğunun kəsişməsi deyilir və işarə də göstərilib. Yenə bunun burada qaydası var. Məsəl üçün deyirəm, bizim bir elementimiz olsun 1, 7, 8. 8, 9, başqa bir elementimiz də olsun 1, 6, 9, 10. İndi kəsişmə, deməli A və B-ni kəsişdirəndə hər ikisində ortaq olan 1-dir, hər ikisində ortaq olan bir də 9-dur. Yazırıq 1 və 9. Bu da bizim oldu çoxluqların kəsişməsi. Yenə burada qaydalarımız var. Gəlin bu qaydalarda kiçik çoxluqlarla yadımızda saxlayaq. Məsəl üçün A çoxluğu 1, 7, 8, 9-u 1, 7, 8, 9-un özünün özüylə kəsişməsi yenə özünü verir. Birləşmə də özünü verir. Kəsişmə də özünü verir. Nəyə görə? Çünki başqa element yoxdur. Yenə də A və boş çoxluğun kəsişməsi boş çoxluq verir. Yəni niyə görə? Bax, birləşmədə A və boş çoxluğun birləşməsi bizə A çoxluğunu verir. Amma A ilə boş çoxluğun kəsişməsi boş çoxluq verir. Niyə? Çünki boş çoxluq elementi olmayan çoxluqdur. Bunun elementləri 1, 7, 8, 9, 10 elementi yoxdur. Ortaq nə götürəyək? O birisində 1, 7, 8, 9 yoxdur, elementi yoxdur. Ona görə də kəsişmə boş çoxluq verir. Yenə də A və B-nin kəsişməsi bərabərdir B və A-nın kəsişməsi və ya A ilə B-nin birləşməsi bərabərdir B ilə A-nın birləşməsi. Bu qayda birləşmədə də, kəsişmədə də özünü göstərirdi. İndi növbətiyə baxaq. Tutaq ki, A B-nin alt çoxluğudur. Məsələn, A-nın elementi 3, 5-dir. B-nin elementi də 3, 5, 7, 9-dur. Görürsünüz, A-nın elementləri B-də var. Yəni A, B-nin alt çoxluğudur. O zaman A və B-ni kəsişdirsəm, hər ikisində ortaq olan nədir? 3, 5. 3, 5 də hansı çoxluğun elementləridir? A çoxluğunun doğrudan da kəsişmə. Biri digərinin alt çoxluğu olanda, yəni element sayı az olan bizim kəsişməmizi, element sayı çox olan isə bizə birləşməni verir. Gəldik çoxluqların fərqinə. Çoxluqların fərqində nə deyir? A çoxluğu ilə B çoxluğunun fərqi A çoxluğunun B-yə daxil olmayan ibarətlərindən ibarət çoxluğa deyilir. Yəni, yenə də misalla verirəm. Məsəl üçün 1, 3, 5, 7. B-miz də olsun 1, 5, 8, 9. İndi fikir verin. Mən sizə desəm ki, uşaqlar, açıq B fərqini tapın.
Qabaqda hansı hərfi yazmışam? A hərfini, düzdür. A çoxluğunu köçürdün. 1, 3, 5, 7. Düzdür mü? Həm A'da, həm B'de ortaq olan nədir? 1, 5. 1, 5. Bunların üstündən xətt çəkirik. Geriyə nə qaldı? 3 və 7. Əgər desəydim uşaqlar B çıx, A fərqini tapın. Qabaqda hansı hərfi qeyd etmişəm? B. O zaman B'ni köçürdürük. Yenə A və B'de ortaq olanları çıxırıq. Nə qaldı? 8 və 9. Bana fikir verdiniz. A çıx, B fərqi tamam başqa alındı. B çıx, A fərqi isə tamam fərqli alındı. İndi yenə də qaydalara gedək baxaq. Bir A çoxluğu və A çoxluğunun fərqi bot çoxluğu. Çünki belə deyək, ortaq olanlar çıxandan sonra orada heç bir element qalmır. Heç bir element də qalmırsa bu olur boş çoxluq. A və boş çoxluğun fərqi bizə verir A çoxluğunu. A və B-nin fərqi B və A-nın fərqinə bərabər deyil. Bunu bayaqki nümunədə göstərdim. Baxın, A çıx B fərqi alındı 3 və 7. B çıx A fərqi alındı 8 və 9. Görürsünüz, bunların cavabı bir-birinə bərabər deyil. Bir, əgər, indi baxaq, A və B çoxluğunun kəsişməsində ortaq element yoxdursa, yəni tutaq ki, A çoxluğunun elementləri olsun 1, 3, 5, B çoxluğunun da elementləri olsun 2, 4, 6. Düzdür mü? Kəsişməsi bot çoxluqdur. Yəni kəsişmədə ortaq element yoxdursa, A çıx B fərqi A-nı köçürdürəm 1, 3, 5. Ortaqların üstündən xətt çəkirəm, ortaq da yoxdur. Elə 1, 3, 5. Yəni A'nın özü alındı. B çıx A fərqində qarşıdakı hərf B'dir. B'ni köçürdürəm 2, 4, 6. Ortaqların üstündən xətt çəkirik. Ortaq yoxdur. 2, 4, 6 ilə B'nin özü alındı. Yəni bu qaydada demək istəyir ki, əgər ortaq element yoxdursa A çıx B fərqi ilə A'nın özünə, B çıx A fərqi isə B'nin özünə bərabərdir. Daha sonra burada qaydanı veribdir. A çoxluğu AB, yəni A çoxluq AB'nin A çoxluğu olduqda B çıx A fərqinə A çoxluğunun B çoxluğuna tamamlayıcısı deyilir və bu kimi işarə olunur. B çıx A fərqinə bax. B çıx A fərqinə A çoxluğunun B çoxluğuna tamamlayıcısı deyilir. Deməli, fikir verdisə, biz həmişə qarşıda demişəm hansı çoxluq yazılır? B. Bax, fikir verdiniz. B-ni harda yazdı? Yəni onu simvolik olaraq yadınızda saxlayırsınız. Çoxluqların birləşməsinin elementlərinin sayı düsturuna aid burada. Bu daha çox bizə nə zaman kömək olacaq? Məsələlərdə. Məsəl üçün A və B-nin yəni nümunələrindən başa salım. Məsəl üçün A-nın element sayı 1, 3, 5, 7 verək. B-ni də verək. 7, 8, 9. Düzdür mü? A-nın neçə element sayı var? 4 dənə. B-nin neçə element sayı var? 3 dənə. Bəs A və B-nin kəsişməsi bizə nə verir? Ancaq 7-dir. Düzdür mü? Yəni ancaq 7-dir. Bunun da element sayı 1-dir. Qaydada nə deyir? A və B-nin birləşməsinin birləşdirsək element sayı olacaq 4 üstə gəl 3 çıxılsın 1. Yəni bizə verməlidir 6. Gəlin yazaq görək düzmü deyir. A və B-ni birləşdirsəydik 1, 3, 5, 7, 8, 9. Orada da neçə element oldu? 1, 2, 3, 4, 5, 6. 6 dənə element oldu. Təkrar edirik. Deməli, A-nın element sayı üzərinə B-nin element sayını əlavə etdikdən sonra çıxırıq kəsişmə sayını. Əgər A və B-nin kəsişmə ortaq elementi yoxdursa, məsəl üçün 2, 4, 6, bu da olsun 1, 3, 5. Düzdür mü? Bu da 5 çoxluğu bərabər səfiyyirdə yazdım. Aha, bu da bizim olsun 5 çoxluğumuz. Ortaq elementi yoxdursa, bunun 3 elementi var, bunun da 3 elementi var. Elə birləşmə A element sayı, yəni 3 üstə gəlir, 3 6-ya bərabərdir. Və sonuncu qaydamız. Sonuncu qaydada isə deyilir ki, AB-nin birləşmə element sayı bərabərdir. A çıx B fərqi üstə gəl, B çıx A fərqi üstə gəl, kəsişmə. Diqqətli olun.
Təkcə A və B-nin element sayını toplayanda kəsişməni çıxırıq. Amma burada isə A çıx B fərqi üstə gəl, B çıx A fərqi üstə gəl kəsişmə sayı. Burada isə hər üçünü toplayırıq. Məsəl üçün 28-ci testə baxaq. Deyir ki, N, B-nin element sayı 9-dur. N, X-ın element sayı 7-dir. N, V və X-ın kəsişmə element sayı 5 olarsa, bizdən soruşur birləşmə element sayını. Birinci qaydada tətbiq edirik. 9 üstə gəl 7, çıx 5. Yəni cavab olacaq 11. Həmçinin 29-cu testdə bu qaydaya əsasəndir. Deyir ki, Y və Z-in fərqi 4. Y və Z-in kəsişməsi 5. Z və Y-in fərqi 6 olarsa, birləşmə sayını tapın. Necə tapırıq? Hər üçünü topluyoruz. 4 üstə gəl 5 üstə gəl 6. Bu da bizə verəcək 15. Bu şəkildə. Daha sonra məsələlər. Gəlin bir neçə də, məsəl üçün burada məsələlərə ait bir şey yoxdur. Bir dənə gəlin əvvəldən çalışmalara baxın. Bunlar aşağıda eyni güclüyü dedim. Birləşmə, kəsişməni başa saldım. Fərqi dedik. Gəlin onda bir neçə məsələ var burada. Onlara baxaq. 31-ci məsələdə deyir ki, hemen kitapta, deyir sinifte 24 şagirdden her biri en azı bir harici dil öğrenir. Onlardan Venn diyagramı ile hallolunur. Onlardan 20'si İngiliz dili, 16'sı Rus dili öğrenir. 20 İngiliz, 16 Rus. İndi niye Çin'e yazmadık? Çünkü yalnız İngiliz, yalnız Rus dili deseydi buraya yazılardı. Bu ise her iki dil öğrenen. Her iki. İndi bakırıq. 20 ve 16'nın üzeri 20 ve 16'yı toplayacak 36'ydır. Axı sinifte 31 şagird var. Demeli 36 çıx 31. O 5 her iki dil öğrenendi. Yani bize dese hem İngiliz hem Rus dili öğrenen neçe nefer var? Diyecek ki 31, ha 24 şagirdi. Bu 31. testte. Ben testin nömrəsinə istəf baxdım. Deməli test 31'di. Ümumilikdə sinifdə 24 şagird var. 36'dan 24'ü çıxırıq. 12. Deməli 12, 12. 12. Hər iki dil öyrənən. Bəs neçə yalnız ingilis dil öyrənən var? 20 çıx 12, 8. 16 çıx 12, 4. Yalnız rus dil öyrənən 4 nəfər var. Yalnız ingilis dil öyrənən 8 nəfər var. Hər iki dil öyrənən isə 12 şagird var. Veya 32. məsələyə də baxaq. Deyir, sinifdəki 30 şagirddən, sinifdə 30 şagird var. 16-sı ingilis dilini, buraya yazıram yenə ingilis, rus. 16-sı İngiliz 18'i Rus dilini öğrenir. Şagirdlerden 9'u her iki dil öğrenirse. Neçə şagird heç bir dil öğrenmir. Yine yalnız İngiliz dil öğrenen 16 çıx 9. Yani 7. Yalnız Rus dil öğrenen 18 çıx 9. Yani 9 nəfər. Deməli 7 nəfər yalnız İngiliz dil öğrenir. 9 nəfər her iki dil öğrenir. Bu 9 nəfərsə yalnız rus dili öyrənir. 7 üstə gəl, 9 üstə gəl, 9. Neçə eləyir? 18, 18 üstə gəl, 7, 25. Deməli, sinifdə 30 şagirdin 25-i dil öyrənir. Neçə şagird heç bir dil öyrənmir? 30'dan 25 çıxarıq. 5 şagird heç bir dil öyrənmir. Sonra bir dənə düşək görək yine məsələlər var mı burada? Daha çox bu yuxarıda verilən bu düsturlara ait tapşırıqlar çoxdur. 55, 56, 57 dolar da çox asandır. Yerinə qoyub qaydanı tətbiq edib tapacaqsınız. Çoxluqların birləşməsi, kəsişməsi. Bunlara ait de tapşırıqlar var. Bitti. Demək olar ki, çoxluğa ait izah olunması vacib olan bütün izahları dedim. Uğurlar arzu edirəm hər birimizə. İnşallah növbəti dərsimiz olacaq. Adi və onluq kəsirlər. Əgər bəzən ola bilər ki, izah zamanı
Az deyil. Bundan əvvəlki dərsin çəkilişi 1 saat idi. Bu dərsimizin hardasa yarım saat çəkilib. Bəzən mexaniki də olsa bilməyərək səhvlər edirəmsə üzr hesab edin. Aşağıda rəylərdə yazın. Daha diqqətli olmağa çalışacağım. Hər birinizə uğurlar.